deməli bu cabrın adına uzaqlardır. Onlar elə belə bir şeyler gör. Maşallah olsun, maşallah olsun. Saat 8'de kalkıp, saat da 5'e kalıp 10 dakika. 8 saat 50 dakikadır. Maşallah olsun. Bütün izleyicilere salam deyirəm. Hər birinizi xoş gördük dostlar. May ayının 23-üdür. 2023-cü il. Mən qeyd edim ki, biz yarışa hazırlaşırıq. Bəli. Cabir qardaşımızın ünvanıdır qalada. Sərvan qardaşına salam deyirəm. Xoş gördük qardaş. Az bir vaxt qalıb, əziz dostlar. Yəni son bir ay qalıb. İyun ayı biz sizə inşallah uçuracağıq. Bu ayında. Bəli. İnşallah Sərvan qardaşına suallarımız olacaq. Sərvan qardaş, necəsən? Yaxşıyam, Allah köməkdir. Hazırdır, hazırdır. Yaxşıdır, hazırlaşmışam inşallah. Bu yay sıracaq da görək. Bilmem bir sözüm var, öldü var döndü yok. Qarabağ Azərbaycanda. Qarabağ Azərbaycanda, demək dostlar. Bu yay sıracaq inşallah görək. Sərvan qardaş bizi sözlə qüvvət, əzizlər. Bizim qrupda, yarışda, yəni bu il keçirilən yarış bəlkə də heç vaxt olmayacaq. Yəni, hər adama qismət olmuyor ki, yaxşılı insanlarla, yəni efir varsa salamlayıram, çin-çinə quş tutmaq hər adama qismət olmuyor. Yəni, ucuzanda da üzülsün. Bilirsən ki, yaxşı deyə uzun, yəni təcrübəli izləyə uzun. Yəni, ona görə də inşallah dostlar, bizi izləyin, qaçırmayın. Bu günlərə bu ünvanda, qalada, Cabir qardaşımızla efir varsa salamlayıram. Bizi həm yerlərimiz qərib yerdə izləyən həm yerlərimiz var. İzləyirlər, dəstək olurlar, Azərbaycanda, bölgələrimizdə, yaşlı insanlar, cavanlar, yəni bir sözlə bizə bu işlər dəstək olan, izləyib, dəstəkləyən insanları salamlayıram. Şahin qardaş da Krasnodardan gəlib, inşallah təqdim eləyəcəm qonağımızı. Şahin qardaşla bir çox ünvanlarda olacaq, yəni bazardığımız qədər yarış qabağı. Şahin, xoş gəlmişsən qardaş, xoş gördük. Sağ ol, sağ ol, mən də hamını salamlayıram. Allah canı sağ olsun, deməli... Quş bazarı, quş həvəskarlarının hamısını salamlayıram. Sağ ol, minnətdaram. Deməli dostlar, Şahin qardaşla bərabər Cabir qardaşımızın ünvanına gəlmişik. Yarış qabağı uçuşlarımız olacaq bu günlər inşallah. Bizə ayrılmayın, mütləq sona qədər izləyin. Maşallah. Hürküblər. Adam görürlər orada. Ay maşallah. Opşi Sərvan nə qədər oldu sayı? 20 dənə. Lada qaldı. Maşallah. Maşallah. Ay maşallah Sərvan. 20 dənə bala. Hə. Xoşum gəldi, qəşəkdir maşallah. Deməli, əziz dostlar, may ayın 23-ü biz gəldik inşallah Cabir qardaşının qapısına. Yaya hazırlıq olaraq, balalar hazırlayır. Ümumi olaraq 20 gəlsin çıxdın Sərvan. Allah xeyir versin. Sərvan, xeyirli olsun. Şahin qardaş, bir təcrübəli quşbaz olaraq bu fikri bildir inşallah. Allah bərəkət versin, qanadları möhkəm olsun. Ha maşallah. Yani bakan kimi bilirsen ki ne var? Əziyyət çəkən oğlan. Yani, həqiqətən də vallahi. Halal. Vallahi. Gözəl, ləzzətli. Deyəm, intensiv bir şey oldu. Baba gözü göstərdi. Deyib belə qara. Dedi. Ya başa düşdü. Ay sağ. Bildim onu. Ay bildim onu. Maşallah. Səhvəl, keçən illəri 10 saat 5 dəqiqə ilə gələn tayıdı da o yəqin ki. Onlardan da elə. Onlardan çıxmadı. Kopyası da. Maşallah. O 8 saat 10 dəqiqə gələndə o morçadır. Baxın. Bax, uçurdanda bax belə bala uçurdun. Bax, deyəm sizə halaldır. Bu il demişəm, Allah deyən olsun. Bu il Bakı şəhərində partlayış olacaq. Bunu hamı da görəcək. Saat 12-də qalxan baladır. Saat da 8-də işləyib 20 dəqiqə.
7 saat 20 dakikada. Lə, bir tane balan biri de yukarıda, o da düşür. Onu da çekeceğim inşallah. Ay maşallah olsun, maşallah. Maşallah olsun. Halaldı bu balıya. Allah hamd olsun. Tamam bak, o günlerde 8 saat 10 dakika gelip diyor balık. O Sevan, geçen illerde tuttumların taylarındandır. Sen kaç 10 saat 5 dakika gelen taylarındandır. Aa, diyor bu. Geçen illerde tutanlar. Ay maşallah. Deməli, əziz izləyicilər, məlumat verim ki, keçən illərə Cabir qardaşıyla 10 saat 5 dəqiqədən gələn bax, qırmızı səbdir. Həmən onların da tayını apılar. Onun bağı üçün 8. Kaç saat? 9 işləmişik. 12-də qalxıb 9 işləmişik. Enişi mənim efirə verəcəm. Deməli, Səhvan, həmən o çəplərdə nə qədər hazıramsan? Obisi də bax, obisi 7-20-dən gəlir. Kaç saat? 7-20-dən gəlir. Bu 8 saat 10 dəqiqədən gəlir. Kaç saat? Təxminən nə qədər hazıramsan? Bax, o keçən illə 10 saat 5 dəqiqə uçanla. Burada 10 nəsələ burdadır. 10 nəsələ burdadır. 10 nəsələ çöldədir rahat. 20 dənə həmən incisdir. Qardaşlar baxın. Bu da ikinci baladır. Morçap bala. Bax düşür saat 12-də qalxan balalardır. Biri düşüb 7 saat 20 dəqiqəsində. İkinci bala da düşür. Saatda 9-a işləyib 10 dəqiqə. 8 saat 10 dəqiqədir. Morçap bala. Ay maşallah. Maşallah olsun he. Maşallah. Maşallah olsun, maşallah olsun. Saat 12-də qalxan baladır. Saat 9-a işləyib 10 dəqiqə. Nəticələr göstərəcəyəm. İnşallah, inşallah. Yaxşı. Bir vaxt qədər bala baxdıqda baxırdı ki, yəni gücü yoxşuyur. Bala. 5 saat 24 dəqiqə gəlmişdi. Keçən illər arasında. İnşallah ondan bir 7-8-i vurmalıdır bu yəni. Allah yerlə üstündə baxdı. Maşallah. Kula kimi maya deyirsən. Maşallah. Allah xeyir versin. Bala baxdı, baxırdı ki, yəni yaman günlərdir. Yəni, indi yaxşılaşır. Maya bir nağıtlı ucu var. Bala. Sərəm, bu illər inşallah sənlə çin-çinə uçurdanlar güclü quşbazlar bilirsən. Yaxşı insanlar var məsələn Bakı kəndində inşallah təqdimat olunacaq. Nə həqiqətən də sən daha maraqlı. Hər adama qismət olmur bu. Üstə saatlar inşallah. Bəli, bəli. Asan şeydir Allahın olsun. Mən özüm bilirəm şeylə. Çətində mən onu risk edirəm. Mən bunu ürək eləyib özüm vermişəm babağa yani. Mən gündür baxıram da, yani çox adam yani risk eləyib, ürək eləyib gəlmir. Gələ bilmir, bəli. Amma mən demişəm ki, çıxacağam. Yani bunu mən demişəmsə, orada keçən canlıda demişəm, TikTokda canlıda demişəm. Mənim bir sözüm var. Orada öldü var, döndü yox deyir. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Olmalıdır, tutmalıyıq. İnşallah. Allah, maşallah, xeyirli olsun qardaş. Bizə digər quşlara da baxaq. Deməli, əziz izləyicilər, gördüyünüz kimi, maşallah. Allah xeyir versin. Gələcəksən, burada göstərəm mayaları. Qusura başlar, bu mayaları ayrıdır, yekələr. Yekələrlə çöldədir. Burada iki dənə yekə qalır, bağları bölüşün deyilə, onları götürəcəm. Maşallah. Mayalarda da mayalar, orada da var mayalardan, bu sürü bağları var altında bir. 300-300 kuşun altında. Ay maşallah. Olarak bunlar da hazır bala verənlərdir. Sıf mayalar, ülkeler bir ayırmışsan da. Kanları mayadır. Görürsünüz de gördüğünüz kimi, kuşlar da göz kapalı. Tamam, maşallah. Vay maşallah. Yaz bu. Güzel. Maşallah. Oralara bakar.
Başarılarsın. Sırf bunlarda mı olar? Allah xeyir versin, maşallah. Gelsin, sarı kapını örtün. Sarı kapısı da açın. Hay maşallah, maşallah. Bunların ayırmışam da heykeller de buradan Moğolların sözünde var heykeller. Aslan. Mağaralar olsun istiyorlardı. Heykelerde sözleri. Mesela burada yine bağlar var diye, aklına bağlar var. Gözlerim bir tane bağlar duyuyorsun. Ondan sonra ayrıca. Bunlar da ayrıca. Bunlar da sıfat atan diye bir heykel kuşatsındı. Şimdi yaşı hazır atan kuşları heykeler yıkatan bura mağaralarda olsun yine. Aslan, inşallah. O gözden bu bir et diye onun yine bağlar heykeler var demem. Başka inşallah. Allah xeyir versin. Yaşa. Sen bu mollar hakkında bir bazı söhbət eləyirdin uçuşuyla bağlı. Valla mollardan yana bak bizdə çıxır içindən yani o kimse deyir. Ya 200 dənə kuşun 300-ü də yaxşı deyir ki. Bəli, bəli. İçindən çıxır da bir dənə, iki dənə, üç dənə təhvil molların içindən yüzünüzü zəif çıxır. Amma yaxşılar çox çıxır. Bəsən. Yaxşılar çox çıxır. Yani mollarımız yani süperdir. Yani belə kimsə götürübsə baxıblar da yani. Yani özüm oradan her adama vermir ya, oradan yani. Ha, mən güven kimidir. Biraz içeri salak, içeri geçe götürür. Lan nazın ölüyorum değil mi? Lan ben baktım, lan kılar da dağcaklar. Kılar ya nazın ölmüyorsan. Ne diyecek yani, kuşun yere, kuşun yere saklayacağın özel kuşun nazın ölmüyorsan. Buna sabır lazım değil, buna yani. Ha, elbette. İşləyəsən üstündə təmiz. Yəsən də heyvanı. Sən maşallah. Su qabını görsən, seçmirdim mən su qabını. Mən qoymaram da, yəni o su qabı nəsə tişli olar, nəsə bir şey olar. Su qabı da tişlə kimindir. Bu ağlarda Cabirin ağlardır maşallah. Cabirin ağlardır, qatır morlara. Hə, ağları çox görkəm. Hə, vallahi halaldır Cabirə də, Allah Allah. Ağların görkəmi superdir Cabir, maşallah. Cabirin o köynə o rayonda saxladığı ağlardan deyə o neçə ərin quşları dolurlar. Bey uşaqlığı o vaxtı rayonda saxladığı ağlardan oradan gətirib bura. Görsən formasına bax ağların. Uzun. Onlar eyni ağlar eyni nəsildir. Bir nəsil quşlardır yəni. Hə, aşağı. Qatma deyir yəni. Maşallah. Yarışda uçacaq bunlardan da inşallah. Ağlardan buraxacam mən. Tüpizəmsən. Hə. Maşallah olsun. Bu neçə tüklərdə Sərxan, Sərman? Sərman, bunlar neçə tüklərdə sınanırlar? Maksimum 10-dür, 14-dürlər də. Yəni ondan yuxarı bizim ağlarda böyük yəni olmur. Həssən. Hə, yəni çəplərimin altına çıxır. 14-16-da ağlar çıxır. Yəni tək ürəyin istəyən sadı verir. Həssən. Allah hamd olsun, ürəyindir də. Yəni uçurdu, yəni baxda uçuşlarını. Yəni. Maşallah. Əla. Süper. Qəşəng. Allah xeyir versin. Deməli gördünüz kimi. Hələ heykəllərdir dağıtmışlar. Hə. Sıf çöldəkilər heykəllərdir. İstərində var bir 2 dənə, 3 dənə maya var. Orada ki atlarına bala var deyənə onları onca ayırmadan. Bağların böyüsünün tam böyüsü. Bir hafta önce ailecem. Sen haradasın istene görsün kalıp göğdə? Çok tane aldım. Göğdə. Göğdə. Cavan balalardan da. Balalardan. Yani, İnşallah. Allah sağ olsun susmamışam ha. Yani biraz susunlar da yani. Sağ olun. Evet. İnşallah o bir yağ gelsin. Saat 10'da bırakacağım. İnşallah. Maşallah. Təxminən səbəb neçə quş uçuşdur formalaşdırmısan? 40 dənə var. Deməli hardasa 40 40 ədəd bağlar atışında çöləndi. Onlar səni 10 dənə təsin 50 dənə formalaşdırmış. Bəs 50 dənə. Yəni bir quş uçuşdur 200 dənə quş. 10
Uçmayandan sonra onun yağını nəhz Bəli, bəli. Deməli, Şahin qardaş, quşların enişi ilə bağlı öz fikirləri bildirərdi. Məsələn, deyirlər, quş yerə düşdü, sinəsi üstə dəyməli və s. O haqda uçurdursan da neçə illərdən? Yəni, bildikləri bizimlə bölüşərdi. Bax, o mövzuya toxunmaq istəyərdim. Buyurun, qardaş, sən də dinləyək. Belə deyim də, qardaşım, səhər. Yox, quş var ağır saatla gəlir. Ağır saatla özün göstərə-göstərə uçur. Oturursan altında 5 dənə yaxşı qardaşlar oturdular. Ağır saatla gəlir, kül yerə durur yerində rahat. Açır qanadı. Durur heç deməzsən ki, bu, yəni o ağır saatı verir. Quş var ki, 5 saatla gəlir, 4 saatla gəlir. Gəlir yapışır yerə. Yapışır yerə. Yapışır yerə. Bir də quş var ki, quş ağır saatı olsa, quş axşam səhərinə gəlir. Axşam səhərinə gəlir, yəni o gəlib yerə yapışmamalıdır. Elə şeylər, oynaq quşlar olur, çox oynayır, gəlir yapışır yerə. Enerjisi bitir. Ağır saat uçan quşlar axşam səhərinə gəlir, axşam səhərinə. Yəni elə quşlar var, mən şəxsən görmüşəm dəfələrlə. Yəni bunu dəfələrlə görmüşəm, bir dəfə yox, 100 dəfə olur. Çox adamın qarşısında görmüşəm. Bu sədada var, yaxşı quşlar var, qardaşlarımız var, millətlər, bizim millətdən olan quşbazlar var, yaxşı quşlar var. Quşların özündə də var. Qızıllar ağır saatla gəlir. Vallahi heç kim deməz ki, bu quş 8 saat uçur, ya 7 saat uçur, 9 saat uçur. Heç kim deməz. Quş sərbəst durur yerində. Durur yerində baxır. 2 dəqiqə, 3 dəqiqə sonra suyun axtarır. Suyu axtarır. Qanat forması ilə, quruluşu ilə. Özünə gəlir, sonra gedir. Yəni yerə yapışım, yeriyə bilməyim, o şeylər yoxdur. Hay, belə bir quşbazlar belə bir söhbət çıxardılar təzə. Quş göydən gələndə nəcisi qalır. Yəni elə şeylər mən satmıyorsun. Yani görmemişim. Boş şeyler dansın. O dəqiqə qaçırlar arkasına bak. Arkasına bak. Siz adı boş şey dansın. Quş var mı? O dostlarla gelir. Valla Allah yerə düşür. Buranın adı. Neçə dəfələrlə deyir. 8 saat, 9 saat düşür. Yeriyə bilmir. Ha, bak ki bu 4 saat düşür. 3 saat düşür. Bu şeyler var. Ama quş var ki, uçur. Saat düşür. Gelir yerə düşür. Uşaq durur yerində. Dəbər. Yerində durur. Başlayır özü. Təmizləməyə, eləməyə. Özü bastanan etsinir özü. Yaxşı qəşək. Sonra suyun gəlir. Azərbaycanda çox deyil, boş-boş danışmalar görürəm, mən internetdə görürəm. Çoxdur, 90% boş-boş danışır, quşlar başa çıxır. Və sən nəfət quş baxsan ki, sən həftədə bir dəhə uçan quşa deyirsən yatağa atlar. Onu da sən saxlama. Sən o 9 saat uçan quşunuzu, yəni bir dəhə keçirək deyil, onu uçursan ki, o uçmayacaqsa, o neyini, o bir dəhə uçursa, o quş deyil, o Allah. Ay, yox, yox. Bu quş sənə padriyat uçursa 8 saat, 9 saat uçursa. Hər zaman hazır olmalı. Bir həftə istəyir, istirahat edəsin, quşlar sonra olsun. Sağlı verəcək Allah. No, məndə quşlar var, şəxsən hündə quşlar var. Mən çözürəm, bu quşun qanında 5 saatdır. Patolog 5 saat yarım. Onu yuxarı saat uçan quşlarla çözürəm. Yuxarı saat uçan quşlarla. O quşlar ayrılır, çıxır. 5 saatında gəlir, 4 saat yarımda, 5 saatı görür quşu qanında. Bunun qanı budur. Bu uçmur. Quşdur, bıraxıram həyata, bir dənə də belə bir şey var. Həyata bıraxan kimi quşlar qalxır, görürsən biri, ikisi uçmur.
O quşu uçmaq istəmir. Mən onu qovlamıram. O qalır yerində. O uçmaq istəmir də bu quşun nəsə var, nəsə nasazlığı var, uçmur. Yəni quşu elə də qovlamıram, amma yəni həftədə bir dəfə uçuram. Həftədə bir dəfə uçan quş, əgər kimsə deyir ki, yatağa düşür, o deməli o quşu quşdur. Ya da özü quşbaz deyil. Nədir vaxtı quşu uçursa. Bir həftəyə quş yatağa düşürsə mən o quşa dən bir niyə verirəm ki? Vallahi. Ya quşu incitməsin. Quşu yerə istirahət edir. Quşu yer bədənini yandırmaq lazım deyil. Yəni usurdular yetim vasitə 9 o 9 saat 3 gün 4 gün quşu dalbada usurdular hər gün. Quşlar qaçanda deyirlər gözü yoxdur. Nəsə ya gözü var, heyvanı təsəvvür öldürsən. Heyvanı günahla bilmirsən. Ona səndə hər gün quşu öldürsən bədənini. O hər gün 8 saat uçmayacaq. Neynəsin yetim? Gün 8 saat 9 saat uçan quşu səhər uçursan o quşu uçmayacaq. 1-3 gün lap azaldacaq. O quşun belin qırırsan sən. Quşa istirahat verməli, yaxşı uçan quşa istirahat verməli. Bizim ha, yaxşı quşlarımız, bu Azərbaycanımızın yaxşı quşları olub. Otururam mən ruslarla, bu üzlənirək ermənilərlə otururam. Yəsələn, gürcüsü var, quşbazlar, ermənisi var, özbəyi var, tazikə var. Mən onlarla otururam, onlar hamısı belə bir söhbət edir. Deyir, yaxşı Azərbaycanın, yaxşı quşların 90-cı ilə kimi daxsız yatırdı. Erməni özü deyir. Erməni fakt bunu deyir. İndi Qarabağ müharibəsində görə demirdilər onu. Deyirdilər, Armiyanski qoludur. İndi deyirlər Bakinski qoldu. İndi dilə gəliblər, üzə başları aşağıdır. Seravlo deyirlər. İndi arada var da axmaqları var. Meşə bir lesbes meşə qalanı bu ay. Meşə çaqqalsız olmaz. O oxuqlar deyir 90-cı ilə kimi Bakıdan yaxşı quşlar gətirmiş. Quşlar gətirmiş, hətta gəlmiş, özümüz gətirmişik, gətirmişik quşlar hamısı uçub. Bakı vasıta fikir verməyib, qara quralar olub, nə bilim, belə bəzəklər, reyabı deyirlər və yaxşama uçuş olub. Biz onları düzəlmişik. İndi Bakının, məsəl üçün, Azərbaycanımızın regionlarında qəşək quşlarımız var. Qəşək quşlar var, quşbazlar da var, gözəl quşbazlar var, quşlar boş çıxan adamlar da var. Yəni, səliqəli quşlar, qatıq qarışdırmasalar. İndi qələdi kəsir. Quşun, valla, görürəm də, mən görürəm. Deyir, balası çıxır, balasını da qələdi kəsir. Yəni, nə də şey olmaz, quşun uçurmalı sən. Niyə kəsirsən? Balası üçün deyil. Qədər öz cinsinin üstünə. Qənədir. Doğru girəm. Bir düz, iki düz saxladın yuvada yaxşı quşları. Bilirsən ki, bunun qanı yaxşıdır, uçandır. Balasından heç olmasa tutulur ki, onun balası yaxşıdır, öyle heç. Yaxşı balası. Mən sənə dedim, axı bir insanın adını, bir qardaşın adını. Gətirdiyi quşları 8 üstü uçdur. 8, 7 saat yarım, 8 belə uçdur quşlar. Valla 500 balaldır balaları. Yəni, uçmadı. Var, elə quşlar var, yəni uçurmaq lazımdır, uçurub yoxlamaq lazımdır. Balasını elə o demək deyir ki, bu quşu saxlayasın, qənədə töküm oraq, balası kəsin töküm. Bunu uçurmayandan sonra nə edirəm mən o dəni geçim? Azərbaycandan bir axı sizə söhbət edədim də, yenə də deyim, çəkilişdə də qoy hamı eşitsin. 10 cüt quş gətirdilər mənə, bir dost qardaş gətirdi. 10 cüt quş gətirdi mənə, 10 dənə, 5 cüt. Bir həft, 3-4 cüt dən atıram quşlara, mənim quşlarım bir dənə dən götürür, bunları ikisini üçün götürür. Yiyib quşlar kimi dəngiyir. Dedim, yəqin yol gəlib stresdədirlər. Bir ay, iki ay gördüm, ki, bunlar... Həmin şeydir, hə? Hə, 100 manata vermişdilər quşun birini. Mənə. Həs, Azərbaycan. 100 manata vermişdilər, güya tanışlığa. O üçün, bunlar paşlı küs. Mən quşların birini götürdüm, bunlar kimi. Ziyan vurucu. And olsun Allaha, mən o quşların qənədini çəkdim. Mənə gördüm, belə əllər, dedim, yəqin yataqdadırlar. Bir üç ay qovladım o quşları. Ən çox uçanı, bir dəfə, bir iki, yəsək, iki saat. Oynaqları var idi, söz yox, uçmadılar. Uçmadılar, ne edirəm, mən onu saxlayıram, onu törədim. Yəni, ləqdə edirəm, evet. Siz getdi. Qonşuda bizdə deyirəm, yenə deyirəm, ruslar var, yaxşı su pişirirlər. Sabada verirəm, onlar su verirlər. Bəli, verəndə də yaxşı quş vermək lazımdır. Allah da... Pulu iş deyir, pulu iş deyir. Valla. Özü özünə alladır. Hə, özü özünə alladır. Məsəl üçün, başa düşür olsa. Sizin yanında 5-6 adamın adını, elə də öyün. Bəli, bəli. Bakıda deyir, məsəl üçün, regionlarda, Bakının rayonlarında o quşbazların adını çəkdim. İndi sizin də hələn də bir 3-5 dost tanışı var. Bir-birinə şey bilindi ki, bunlar kim? Həmin quşbazlar. Nə olsun, yeşil-yeşil quşlar vermiş. 15-20 min quşa pul vermişəm. Yəni 15-20 min manat yəni o nə dursun, nə əziyyətimiz. Hamısı nol. Quşun hamısı nol. Özləri olur, bala alıcıdan balasını siz görürsən ki, quş verir. Nol. Nol. Quş verəndə yaxşı quş vermək lazımdır ki, səhər, məsəl üçün, çəkiliş olanda ya kimsə bir... Bəli, bəli, adı hallandırsınlar. Deyəsən ki, məsəl üçün, Cabir qardaşın, Sərvan qardaşın, Qəhrəman qardaşın quş göndərdir. Sağ olsun, Allah kömək olsun. Belə quş göndərib, əla. Mən deyirəm, dostum, o qısı dostuna deyirəm. Qardaşlar bir-birinə deyirlər da hamının... Başın uzalığıdır, bəli. Məsəl üçün, Cabirlə danışıram, o Surqutda yaşayır, mən Qasadada yaşayıram. Aramızda 5000-6000 km fərq var. Qastayanımız o qədərdir. Yəni, biz bir-birimizə əlaqə saxlayıram. İndi özüm
öz tanıdıqlarıma deyəcəm ki, mən kişinin qapısına gəldim, quş tutdum, baxdım quşları, gördüm ki, bunlar nə? Hansı quşlar qadır? Bəli. Nəyə layiqdir? Nəyə yaxşı quşlardır? Bəli, keçən səhər bir həyata getdim şəhərdə, deyir ki, quş satıram, hə, neçəyə 500 manata? Gedmişəm, o şey 500 manata. Quşlar bıraxdı qapıya, 1-200 quşdur. Oturmuşum, çay gətirdi, qoydu, sağ olsun yenə də. Çay içirik, dedim, ay qardaş, o quşları göstərdir, hə? Bir baxdım, elə verilədi. Quşlar görmüşsən, dedim, bunlar quş deyil axı. Sən mənə göstərsən. Sən mənə, mən güvənsin olmağa gəl, quş almağa gəl. Mən, toz uşaq olmağa gəlmiyor. Dedim, sən mənə quş göstər, səhər də gəlin, oturun burada, uçur, girəm, baxın, buranın uçuşma oynağına, mən sənə, yəni, hörmətlə 1000 manat verim. Yəni, bu şəhətlə, bir ayaq, məsələn, taksi ilə gəlirlər, cavan olan, kasıb olan, dedi, 5 manat yol pulu seçdi, 20 manat çıxartdılar. 5 manat yol pulu. İnsanlığına görə. Yəni, biz belüyük də, bu nədir, quşdur, deyirəm, 200 manata satmıram, ya 300 manata satıram, mən sənə 400 verəcəm, yaxşı quş ver. Yaxşı quş ver, aynı verəcəm. Həsə, düppədüz, düzdür, qardaş, düzdür. Həqiqətən, düz nədir o deyə, Allah anlar. Başımız alığı da. Mən də gedib orada təmsil edirəm də. Halal hər iş deyəsin, yəni Allah haqqa. Mən də valla gedib orada, mən eləyirəm, Azərbaycanımızın quşu, internetdə 6 yıl olaraq var. Qara kimkililər gördük, yəni məsə düşürük. Dəyəri, abici, iki ayaqlarında, elmi qoruqlar, yazıb onlar, üç həvəsdə, belə ləhzət, bizim iki qoruqlar, zəng elədik, həmin o da adına klassikdə gördük, yazılıb növrəsini atdı, Bakıdan da olur. Deyir ki, bu quşu satıb, deyir, 400 manat satıb, biri, 800 manat, deyir, 100 sat bizə quşu. Deyir, 100 sat bizə, pulu göndərək. Üstündən biraz keçdi, demək, bu quşu danışılmış, vehim verilmiş, bizə vermədi bunu, deyir, satılıb quşu, Pitigorskiyə. And olsun Allaha gör, nə deyirəm, gəldi Pitigorskiyə, istirahata gəlmiş. Erməninin qapısına girmiş, erməninin qapısına. Gördük həmin quşları orada oxşadı, əyəqinin üzüyündən tanıdıq o quşları. Ermənidir, deyir, ya bu quşlar istirahatdan gəlib çıxıb, deyir, Bakıdan falan kəs göndərir. Quşu mənə satmır, öz millətimdir, erməniyə satır. Bəcəz, hə? 800-ə onu mənə sat, hə? Sən erməniyə nəyə satırsan? Ermənin qapısına gəlib həmin quşu görür. Yəni, bizdə belə bir insanlar da var. Yəni, satır, ya Allah xeyrim versin, erməniyə satır. Söz yox, prosto insan onu mənə verir, hə? Erməniyə atqazır, denən öldü, itdi. Verirəm öz millətimə, satmıram, hə? Satıb öz millətimə satıram. Sən onu nə edirsən ki, üstündən erməni bizə nə dedi, dedi, yumurta üstündə yumurtayı batmışam başqa quşun altına, yenə yumurtaya döyür, balası satıram. Dedi, neçəyə satırsa, dedi, 50 min, elə bir 1200 manat üstündə, 1300 manat üstündə bizə. Erməni bizim quşumuzu alıb, mənə 800 manat alır, balası 1200-ü mənə satır. Mən onu almaram, bir şeyrəm olur. Yəni, yaxşı qardaşlar da göndərdilər, sən özün bilirsən, sən özün də göndərdin, deyirdin bizə. Yəni, elini quruqlar səhəsdir, rədd elədik, getdi bizi, elini quruqlar bizdik olan şeydir. Uçanları var idi, söz yalan deyərmərəm, içində uçan olurdu, 7 saat, 7 saat yarım uçan da gəlirdi, badəmlələylər. Sırpaqlardan görməmişəm, yəni, olmayıb mənə. Ama həmişə uçmur, nə o? Ayda bir dəhə, 10 dəhə uçurdan da bir dəhə 7 saat, 3 saat. Yəni, ürəksən də uçurdu. Ürək üçündə, 3 saat, 3 saat uçurdu. Elə uçurdan lazım deyil. Oynaqları da yaxşı. Mənim ürəyim səmat uçmalıdır, onun ürəyi səmat uçmalıdır. Yəni, onları bizdə, biz özümüz belə, Azərbaycanımızın göğərçinləridir. Allah bərəkət versin, yaxşısınızı, yaxşısınız. 10 quş saxlamaq lazımdır, 10 quş, 10 yaxşı quş. 10 quşu törətmək lazımdır, olaq lazımdır, yaxşı, yaxşı quş, nəticə görmək istəyirsiniz. Yoxsa, yaşında və 14 yaşında quşbazlar var, yəni bilmirlər, nə, çox şeylər bilmirlər, çoxlardan çox. Alacan sağ olsun. Yaşlılar, çox şeylər də bilir də, yaşlılar quşbazlarınız da var, maşallah. Düzgün dəmir, düzgün dəmir, özünə hörmət edə bilirsinizsə, o yaşa baxmır. Yəni, yaşın özündən, ləb 22 yaşımın özümə hörmət edəndən sonra, hərəkətimi biləndən sonra, qabaqlaşı insana hörmət qoyulandan sonra, onun fərqi yoxdur, yaşa baxmıyor. Nə olsun, mənə 22 yaşım var, axtaqan 50 yaşım, mən bununla oturdurdum. Mənim o hörmətimi saxlayır, mənim o qanacağımı, mərkətim öz yerindədirsə, Allah onların canı sağlığı versin axtaqanlar ki, yəni, mənə yəni, sayırlar, seçirlər, deyən yanlarında, məsələn, dost kimi, məsələn, bir, belə deyim, oğul kimi mənə yanlarında, yəni, Allah canı sağlayırsın. Allah köməkləri olsun, yəni. Mən də özüm təxir edirəm ki, belə bir hörmətli kişilərindən, yəni, yanlarında yəni. Deyirəm Səhvəl, Allah cansa versin, bu illəri, bu illəri hər adama qismət olmur ki, yəni yaşlılarla bir çin-çinə quş tutmaq, sənə uğurlar arzu edirəm. Özü böyük bir, bəli, bəli. Yəni, fəxir. Özü fəxirdir ki,
Yani ben şahsen ben deyirəm işimle alakadardı. Gəlib o aksakalların məclisində iştirak edirdim. Mən and olsun Allah'a. Mən özümə bir şərəf bilərdim ki, elə bir aksakal, məsəl üçün Azərbaycanımızın aksakal quşbazlarının gəlib məclisində oturun. Bir iskan çayın için söhbətlərinə qulaq asım. Kuşlarına balet edelim. Allah can sağ versin. Sağ ol kardeş, var olasın. Var, Azıbaşımızda, Azerbaycanımızın bölgelerinde qəşəy aksakal kuşbazlarımız var. Çok güçlü kuşlar var Azerbaycanda. Yani koruyup saxlamaq lazımdır, yaxşı kuş saxlamaq lazımdır. Nədir? Yaxşı kuş. Sağ ol, var olasın. Çok sağ ol kardeş. Deməli, aziz değerli izleyiciler, bəli, biz bu günləri qalada Cabir kardeşimizin ünvanında keçişi yekunlaşdırdıq. Bəli, kuşlar hazır vəziyyətdədir. Sərvan kardeşimiz qeyd elədi ki, keçənki quşların demək olar ki sürətinin tamamilə kopyasını çıxarmışıq artırılması ilə. Yəni keçən illər 10 saat 5 dəqiqədən gələn, 2 dənəsi gecəyə qalan, 9 saat yarımdan gələn, 7 saat yarımdan gələn, 6 saat yarımdan hamısı sürəti çıxarıb 40-50 ədəd hazır quşlar var uçuşa. Və sonda bir məlumat vermək istəyirəm. Biz iyul ayın 15-i start veririk, amma danışıqlar əsasında biz protokola əlavə eləmişik ki, iyun ayın 15-i dəyişiklik yoxdur. Sadəcə olaraq danışıqlarla keçiriləcək qrup şəkildə. İkinci ayda sürüləcək. Bunu əvvəl də demişdim. Və sonda üçüncü bir məlumatı vermək istəyirəm. O TikTokda, sosial şəbəkədə 9 saat, 10 saat deyənlərə müraciət odur ki, artıq bəs bu saatları yəni öz-özümüzü aldatmayaq. Gəlin biz klub yaratmışıq. Klub. Klub nədən ibarətdir? Deməli, biz iş görürük, biz əziyyət çəkirik sizlər üçün. Yəni, boş adamlar deyirik, vaxtımızı bu yolda sərf edirik. Deməli, klub yaratmışıq. Klubda gəlin qoşulun, 5 quşdan 10 quşa qədər sınaqdan özünüzü keçirin. Böyük yarışa qoşula bilmirsinizsə, yəni böyük yarışda 10 quşdan 20 quşa qədərdir, amma klubda isə 5 quşdan 10 quşa qədərdir. Gəlin qoşulun kluba, klubda iştirak edin. Kim qalib gəldisə, növbəti il böyük yarışa iştirak edəsin. Quş sayı baxımdan artırsın. Bu da gözəl. Həm də quşların sayı az baxımdan olan, yəni bizim yoldaşlar var ki, rayon yerində, Bakıda, onlar da şərait yaratmış oluruq və s. Bizə ayrılmayın dostlar. Növbəti çəkişlərimiz gəlir, hələ bundan bitmir. Çünki özünüz bilirsiniz ki, yəni Hobbi TV qəhrəman hər zaman fəaliyyətində olub, yəni fəaliyyətini də dayandırmayıb, yəni işlər gedir yüksək səviyyədə. Öpürəm, barıma basıram. Qarabağ Azərbaycanlı. Qarabağ Azərbaycanlı. İnşallah.